Bakı Şəhər Yaşıllaşdırma və Təsərrüfatı Birliyinə yeni direktor təyin edilib. Qaynar info əldə etdi. Məlumata görə Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizovun müvafiq əmri ilə vəzifəyə Mirdaməd Seydov təyin olunub. Qeyd edək ki, Mirdaməd Seydov bundan əvvəl Yaşıllaşdırma Təsərrüfatı Birliyinin baş direktorunun müavini, Mənzil Kommunal Təsərrüfatı Departamentinin sədr müavini və Nizami rayon hərbi komissarlığında çalışıb. Xatırladaq ki, bir neçə gün əvvəl Bakı Şəhər Yaşıllaşdırma və Təsərrüfatı Birliyinin direktoru Həsrət Əmirahov səhhətində yaranan problemə görə öz ərzəsi ilə vəzifədən azad edilib.